Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Tanınmış Azərbaycanlı rəssam Eldar Zeynalov Türkiyədə koronavirustan vəfat edib. Bir az milli azı istinadən xəbər verir ki, o 60 yaşında müalicə aldığı Nazirli Dövlət Xəstəxanasında həyatını itirib. Xalq artisti Niyaməddin Musayev koronavirustan sağalıb. İBİK az xəbər verir ki, müğənni ötən gün bizimləsən proqramına qatılıb. 20 gün xəstəxanada yatan Musayev özünü yaxşı hiss etdiyini bildirib. Qeyd edək ki, COVID-19'a yoluxan müğənni əvvəl evdə müalicə aldığını, sonra ailəsinin təkidi ilə xəstəxanaya yerləşdirildiyini demişdi.